Yaz və yay insanların ən çox sevdiyi fəsillər hesab edilir. Çünki gəzmək və istirahət etmək üçün bu fəsillərdə dağlıq ərazilərə, meşələrə, parklara daha çox üst tutulur. Elə bunları nəzərə alan Ekologiya və Təbii Sərvətlər Nazirliyi Göygöl Milli Parkında yeni turizm marşrutları təşkil edib. Əksər ziyarətçilər Göygöl Milli Parkına gəldikdə düşünürlər ki, burada yalnız Göygöl və Maralgöl gəzmək mümkündür. Əslində isə bu belə deyil. Parkın ərazisində 10 istiqamətdə ekoturizm marşrutu mövcuddur. Milli parkın gəzməli-görməli yerləri ilə tanış olmaq, qeyri-adi gözəlliklərə şahidlik etmək üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyi qonaqlara geniş imkanlar yaradıb. Ərazidə 423-dən çox bitki növü, eləcə də adı qırmızı kitaba düşən heyvanlar yaşayır ki, turistlər marşrutlar boyu onlardan bəzilərini görmək şansını da qazanırlar. Göygöl Milli Parkının ərazilərində olan ekoturizm marşrutları hamısı bir-birindən gözəldir. Mən şəxsən fərqləndirə bilmirəm ki, yəni turistlərə deyək bizim marşrutlarımızdan bu ən gözəldir. Göygöl, Gözgölü ekoturizm marşrutu mövcuddur. Göygöl, Quşgölü, deməli Qaragöl 2, Güzgügölü, Göygöl Milli Parkında olan bu ekoturizm marşrutları həqiqətən bir-birindən rəngarəng və gözəldirlər. Sadəcə müxtəlif zamanlarda özlərinə insanların vaxt ayırıb gəlib bu əraziləri görmələri lazımdır. Göygöl Milli Parkında mənzərəli ərazilərdən keçən yenilənən infrastrukturda gəzintiyə çıxanlar çəkinmədən hərəkət edə bilərlər. Çünki marşrutlar təyin edilərkən insanların təhlükəsizliyi də maksimum düşünülüb. Xüsusilə qeyd edirəm ki, Göygöl Milli Parkında olan ekoturizm marşrutlarını biz təyin edərkən, o marşrutları heyvanların yaşadığı areallardan kənar yerlərdə biz seçdik. Həm vəhşi heyvanların yuvaları olduğu yerdə, onların miqrasiya və köç yolları olan yerlərdən kənar ərazilərdə biz bunu təyin etmişik. 12.755 hektar ərazisi olan və Göygöl Dövlət Təbiət Qoruğunun əsasında 2008-ci ildə yaradılan Göygöl Milli Parkı 2015-ci ildən etibarən turistləri qəbul edir. Orxan Cəfərzadə, Elgin İsaoğlu, Göygöl.